Çəhpak geyimdə iş yerinə gələn və bununla da ictimaiyyətin dilinə düşən Rusiyalı tip bacısına Dejda Jukovaza sport idman brendinin siması olub. Bu barədə RIA Novosti xəbər yayıb. Məlumata görə, şirkətin Instagram hesabında tip bacısının fitness geyimdə fotoları dərc olunub. Xatırladaq ki, Tular Regional Klinik Xəstəxanasının yolu ucu xəstəliklər şöbəsində işləyən tip bacısı şəffaf geyimi ilə hər kəsi şoka salmışdı. O, müdafiə geyimində çox isti olduğu üçün belə bir addım attığını deyib.